Şəmi ilə Şöşü bu dəfə Ağdamda. Bu Ağdamlılardan ki maşın aldın ha. Bir nəfərə iki dənə maşın satın. Nə danışırsın? Soğan biznesinə girişən Şəmi ilə Şöşünün başına nə gəldi? Tatlılama soğan, tatlılama, tatlılamaya soğan, nə çat? Buzbaş Pictures. Yazıcam, gönül o kadar tutsun. Bu şəmbə. Biz ilk dəfə olaraq soğan ətirli saqqızda buraxacaq. Saat 21.40-da ATV-də. Sponsorlar: Ruski Vkus, Qızılquyu Limonadları.